Özbəkistanda konstitusiyaya dəyişikliyi edilməsi ilə bağlı referendumun ilkin nəticələri elan olunub. Özbəkistan Mərkəzi Seçki Komissiyasının məlumatına görə ümumxalq səsvermesində iştirak edənlərin 90%-dən çoxu ölkənin əsas qanununa dəyişiklikləri dəstəkləyib. Ətraflı məlumatları Daşkənddən bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Əntiqə Fərəcova bizə çatdırır. Əntiqə, hər vaxtınız xeyir, efirdəsiniz. Eşidirik sizi. Salam Lalə, hər vaxtınız xeyir olsun. Bəli, Özbəkistanın yeni konstitusiyasını referendumda seçicilərin 90,21%-i dəstəkləyib. Referendumun yekunları ilə bağlı mətbuat konferansında məlumat verildi ki, ümumilikdə əhalinin 83% referendumda iştirak edib və referendum standartlara, normalara uyğun şəkildə keçirilib. Hər bir vətəndaşın iştirakı üçün şərait yaradılıb. Ümumilikdə isə 50 ölkədən 400-ə yaxın müşahidəçi dəvət olunub və onların arasında Azərbaycanlı müşahidəçilər də olubdu. Ümumiyyətlə, onu da qeyd edim ki, biz bir neçə gündür ki Özbəkistandayıq, fərqli-fərqli şəhərdə olduq. Referendumu əhali bayram kimi qarşılayır və onlar bu referendumun ölkə gələcəyinə mühüm töhfələr verəcəyinə inanırlar. Bununla da biz də burada missiyamızı tamamlayırıq və sonuncu, referendumla bağlı sonuncu informasiyaları sizə çatdırdıq. Buyur Lalə, söz yenidən sizdədir. Təşəkkür edirik. Əntiqə, əməkdaşımız Əntiqə Fərəcova Özbəkistanda keçirilən referendumun ilkin nəticələri barədə bizə məlumatları çatdırdı Daşkənddən.